Bugünkü sorğumuzun mövzusu olduqca aktualdır. Necə bir Azərbaycan görmək istəyirsiniz? Məhz bu sualla biz şəhər sakinlərinə yaxınlaşdıq və onların fikirlərini öyrənməyə çalışdıq. Necə bir Azərbaycan görmək istəyirsiniz? Hələ bu qaydada, belə də pis deyil. Yaşayırıq Allah'a şükür, hər şey qaydasındadır. Yəni, bax, görmək istədiyimiz ölkə yəni budur da. Bəli, hə, gözəldir, qəşən abadlaşdırılıb hər yer, parkımız, hər şey var Allah'a şükür. Bəs sosial durumdan razısınız mı? Bəli, razıyıq. Azdan çoxdan dolanırıq, yaşayırıq. Necə Azərbaycan görmək istəyirsiniz? Çox gözəl, işi çox olan, insanları bir-birinə hörmət eləyən. Nə tədim, müasirləşirik, gün-gündən daha da müasirləşmək istəyirik. Aha, yəni bugünkü Azərbaycan durumu siz qan eləyir? Pis, qan eləmiş. Çünki Azərbaycanlılar burada işləyə-işləyə qazana bilmədiyi pulu Türkiyə qarı qazanır demiş. Azərbaycanın mənim gələcəyini parlaq, işıqlı görmək istəyirəm. Azərbaycanı elə hal-hazırda necədirsə, elə də görmək istəyirik. Çünki elə bu qaydada da inkişaf eləsə, bizim üçün çox gözəldir. İnşallah ki, bir də problemimiz Qarabağ problemidir. O da həll olsa, inşallah gözəl olar. Azərbaycanı ona görə görmək istəyirəm ki, Azərbaycanda əmin amanlıq olsun, sülh olsun, bizə bizim problemimiz olsun, Qarabağlar azad, Qarabağ azad olsun. Aha, inşallah. Bax, bugünkü Azərbaycanın durumundan qan razısız mısınız? Razı deyəndə, narazı oldum, nə eləyə bilərəm? Aha, yəni ümumiyyətlə də məsələn? Ümumiyyətlə deyəndə, pensiyalarım, pensiyamı alıram, başımı girəlirəm. Azərbaycan heç bir işinə də qarışmıram, heç bir işinə qarışsam da xeyir yox. Azərbaycanın gözəl yaraşıqlı, düzdür, ucud elə, daha da. Bir də cavan uşaqlarımız da var, onları belə tərbiyəli. Ölkəmizdə o çox böyük işlər gedir, o qədər böyük işlər gedir ki, əsasən də bu rayonları görürük, elə sevilirik ki, o keçmiş Sabirabad tərəfdən, nə bilim, belə rayonlardan, Təbələ, İsmailı, o qədər belə gözəldir ki, elə bil ki, belə çox-çox işlər gedir, böyük orada çox belə pərclər, işlər, çox işlər gedir, gedir hələ də. Bə sosial durumunuz, işsizlik, iş var mı, yəni bu işdə, bu kimi şeylər, məsələn, necədir siz qan eləyir? İşsizlik var da, onun necə damlaq olmur, işsizlik var. Necə bir Azərbaycan görmək istəyərsən? Azərbaycan görmək istəyirəm ki, yəni hər, yəni hansı ölkələrdən vəzir Ərəb, Fars, yəni hər bir ölkələrdən gəlirlər. Yəni Azərbaycanlı olaraq yaxşı yəni ünsiyyət qursunlar ki, onlar gəlib öz ölkələrində Azərbaycanı tərifləsinlər ki, məsələn Azərbaycan ölkələri yəni belə yəni pərvənsəvərdəyə qarğı çəkdir. 100 dəşə daxılma, Farsı ev qurur, kişi qurur və deyəsəm, qədər hər kimi görürlər. Yəni kimə deyirlər? Azərbaycanın bundan güzel, güzel günü var, yaxşı günü, dövrən çox üstüdür, nəyək. Hər bir vətəndaşın borcu da öz ölkəsini güzel görmək, yaxşı görmək. Собственно, сейчас неплохой. Экономически, может быть, чуть-чуть повыше для населения был бы, вообще был бы плохо. А так менять Азербайджан на другую страну смысла нет. Потому что, если честно, то, ну, по части, ну, я как женщина на улице могу спокойно вечером ходить, не боюсь ни хулигана, ни воров, ни грабителей. Вроде по этой части все окей. А, gələcəkdə bəs arzularınız necədir, yəni daha da necə olsun, yəni yaxşılaşsın, qovarlaşsın, gələcək bu düşünün? Ну, видимо, чтобы у людей было много работы. Побольше рабочих мест, все люди были довольны. Yaxşı vəziyyətdir. Yəni, bu gün Azərbaycanın sıxırılması qan eləyir. Belə qan eləyir, biraz işsizlik problemidir. İşsizliyə görə yəni biraz. Məhətə bax, gələcəkdə Azərbaycanınızı 5 ildən, 10 ildən sonra, yəni hansı bir arzunuz var ki, məsəlçün, mənə yaşayın, ki, belə olsun? Ən yaxşı səviyyədə də kimsə kiməsə nəsə nöqtə olmasın, yaxşı səviyyədə, yaxşı vəziyyətdə olasın.